إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا الى يوم الدين. يا ايها الذين امنوا اتقوا الله حق تقاته ولا تموتن الا وانتم مسلمون. يا ايها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحده وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والارحام ان الله كان عليكم رقيبا. يا ايها الذين امنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. فإن خير الكلام كلام الله وخير الهدى هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. أما بعد أزغادشان هم شغل غشمس Allah'tan korkmağı ve Peygamber sallallahu aleyhi ve sellem'in yolunu tutup gitmeyi nasip edelim. Yine bu değerli kitabın şerhine devam edelim. Nöbeti fesil 67. fesil. Kadın öz kadın konuşusuna koz tırnağını bile esirgememelidir. 122. hadis. Amr ibn Muaz el-Eşhelli'nin nenesi radiyallahu anh demiştir. Bir defa Peygamber sallallahu aleyhi ve sellem bana böyle buyurdu. Ey mümin kadınlar! Heç biriniz kadın konuşusuna kızarmış koç ayağını böyle esirgemesin. Bu hadisi Malik, Ahmet, Darimi rivayet etmiştir. Muhammed Nasruddin Albani, Sahih Edeb-ül Mufrad eserinde onun sahih olduğunu demiştir. Amr ibn Muaz, Eşhelinin nenesi, adı Havva'dır. Burada Peygamber sallallahu aleyhi ve sellem koç ayağını misal çekir. Yani verileceği hediyenin hacmi veya değeri az olsa da onu komşuya verip onunla isti münasibet kurmak gerektir. Çünkü Allah yolunda edilen yakşılığın sevabı kat kat artır. Bu hususta Peygamber sallallahu aleyhi ve sellem buyurmuştur. Allah yalnız temiz ve halal olan sedekeni kabul eder. Mümin adamın temiz ve halal maldan verdiği elə bir sədəqə yoxdur ki, mərhəmətli Allah onu sağ əli ilə götürməsin. Hətta bir xurma olmuş olsa belə, birinizin öz daylağını böyütdüyü kimi, bu sədəqə də mərhəmətli Allahın əlinin içində artıb dağdan böyük olar. Hədisi Müslim rivayət edib. Həmçinin, Allah yolunda verilen sedeqenin miqdarı ve değeri az olmuş olsa belə Allah için olan əməl müminin cehennem odundan xilas olmağa səbəb olur. Peygamber sallallahu aleyhi ve sellem qiyamət günündən danışarken demişdir. Sonra Allah öz quluna buyuracaq. Mən sənə mal dövlət verməmişdim mi? O vermişdim deyəcək. Yenə Allah buyuracaq. Mən sənə peygamber göndərməmişdim mi? O göndərmişdim deyəcək. Bundan sonra həmin adam əvvəlcə sağına, sonra da soluna baxacaq. Lakin oddan başqa bir şey görməyəcək. Elə isə heç olmasa yarım xurma sədəqə ilə özünüzü oddan qoruyun. Bunu tapmasanız onda gözəl söz danışmaqla canınızı qurtarın. Hədisi Buxari rivayət edir. Bu hədislər mömini davamlı olaraq sədəqə verməyə təşviq edir. Nə çox mömin insanlar var ki, filan qədər var dövlətim olsa, filan qədər sədəqə verərəm deyir. Allah ona var dövlət əta etdikdə isə, nəinki sədəqə, heç vacib buyurulmuş zəkatı vermək yadına düşmür. 123-cədir. Əbu Hüreyra rəziyallahu anh rivayət edir ki, Peygamber sallallahu aleyhi ve sellem demişdir. Ey müsəlman qadınlar, ey müsəlman qadınlar, sizdən heç biriniz qadın qonşusuna qoç tırnağını belə əsir yeməsin. Bu hədis də əvvəlki kimi səhihdir. Hər iki hədisdə
Peygamber sallallahu aleyhi ve sellem her bir mümine öz komşusuna hediye verip onunla üstün münasibet kurmağı buyurur. Mümin adam neyinki hediye vermekle, hatta verilen bu növ hediyeni kabul etmekle komşusu ile güzel münasibet kurmalıdır. Komşu komşuya hediye verdikte hediyeni götüren taraf naşkür adam değilse, hediyenin değerli veya değersiz olduğuna bakmır. O saat öz-özünə qonşum mənə diqqət yetirdi, məni saydı, yemək hazırladıqda məni də yada saldı deyə düşünür. Və beləliklə də qonşular arasında isti münasibət yaranır. Hədislərin birində Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir, məni qoyun ayağı yeməyə dəvət etsələr, gedərəm. Mənə qoyun ayağı hədiyə etsələr, qəbul edərəm. Hədisi Buxari rivayət edir. Peygamber sallallahu aleyhi ve sellem burada bildirmek istiyor ki, hediye değersiz olsa bile komşunun məni saymağı məni sevindirir. O hediyeni kabul ederim. 68. fəsil. Komşunun şikayeti. Burada komşunun şikayeti deyildikdə adamın öz komşusu bu arada səlahiyyətli şəxslərə şikayet etmesi nəzərdə tutulur. 124. hədis. Ebu Hureyre radiyallahu anh rivayet edir ki, bir nefer Peygamber sallallahu aleyhi ve selleme, ya Resulullah, benim bir komşum var, bana eziyet verir dedi. Resulullah sallallahu aleyhi ve sellem buyurdu, git evindeki eşyaları yola çıxart. Adam gidip evindeki eşyaları bayra çıxartdı. Cemaat onun başına toplaşıp, sana ne olur diye soruştu. Adam dedi, komşum bana eziyet verir. Ben bunu Peygamber sallallahu aleyhi ve selleme dedim, o da mənə get evindeki eşyaları yola çıxart deyə buyurdu. Onda cemaat, ey Allah, ona lənət et. Ey Allah, onu rüsva et dedi. Bu kadar onun qonşusuna çatdıqda, onun yanına gəlib dedi. Qayıt evine, vallahi, daha sənə əziyyət verməyəcəyim. Şeyh Muhammed Nasreddin Albani, Səhih Ədəb-ül Mufrad əsərində bu hədisin Həsən səhih olduğum demişdir. Hədisdən asıl aydın görünür ki, sahaba pisliyə pisliklə cavab vermək istəmir. Əziyyətə məruz qaldığı halda belə nə edəcəyini Peyğəmbər sallallahu aleyhi ve selləmdən soruşur. Bu dəlildir ki, adam hər bir işdə bilmədiyini bilənlərdən soruşmalı. Hələ xüsus da şəriətə aid işlərdə öz başına qərar verməməlidir. 125-cədir. Ebu Cuhayfə radiyallahu anh demişdir. Bir nəfər Peygamber sallallahu aleyhi ve selleme qonşusundan şikayet etdi. O da ona belə buyurdu. Evindeki eşyaları çıxa qoy yola. Onun yanından keçen hər kəs ona lənət oxuyacaq. Elə ki onun yanından keçen hər kəs ona lənət oxumağa başladı. Adam Peygamber sallallahu aleyhi ve sellemin yanına gəlib dedi. Mən cemaatın filan söz dediyini eşitdim. Peygamber sallallahu aleyhi ve sellem buyurdu. Şübhəsiz ki, Allah'ın lənəti onların lənətindən daha üstündür. Sonra da şikayetçiyə bu sənə yetər dedi. Bu hadisin də isnadı Həsən Səhihdir. Şeyh Albani Səhih Ədəb-ül Mufrad əsərində qeyd edir. Hədisin mənası əvvəlki hədisin mənası kimdir? Hədisin rabisi Əbu Cuhayfə Vahid ibn Abdullah Əs-Suvai radiyallahu anh, Resulullah sallallahu aleyhi ve sellemin az yaşlı sahabelerindendir. 126. hadis. Cəbir radiyallahu anh rivayet edir ki, bir nəfər qonşusundan şikayet etmək için Peygamber sallallahu aleyhi ve sellemin yanına geldi. O, rukunla məqam arasında oturup gözləyərkən Peygamber sallallahu aleyhi ve sellem oraya geldi. Rukun Kəbənin küncüdür, məqam da İbrahim məqamıdır. Həmin adam Peyğəmbər sallallahu aleyhi ve sellemin məqamın yanında cənazə namazı qılınan yerdə ax paltarlı bir kişi ilə üzbəüz dayandığını gördü. Sonra da onun yanına gəlib dedi, atam anam sənə qurban, ya Resulullah. Sənin yanında gördüyüm, səninlə üzbəüz duran o ax paltarlı kişi kim idi? Peyğəmbər sallallahu aleyhi ve sellem soruşdu. Sən onu gördün mü? Adam bəli deyə cavab verdi. Peygamber sallallahu aleyhi ve sellem dedi.
sən çoxlu xeyir gördün. O, Rəbbinin Rəsulu Cəbrail idi. O, mənə qonşu haqqında o qədər nəsihət etdi ki, ona da mirasdan pay düşəcəyini güman etdim. Bu hədisin isnadında keçən Fadl ibn-i Mübəşşir zəif ravidir. Elə bu səbəbdən də Muhammed Nasir Din Albani Raif Ədəb-ül Müfrəd əsərində bu hədisin isnadının zəif olduğunu demişdir. Hədisin isnadı zəif olsa da, axırındakı o mənə qonşu haqqında o qədər nəsihət etdi ki, ona da mirasdan pay düşəcəyini zənn etdim. Cümləsi səhihdir. Əvvəlki hədislərdə öz təsdiqini tapıb. Üstəlik, bu hadisənin bənzəri İmam Əhmədin nəql etdiyi rəvayətdə öz təsdiqini tapıb. Ənsardan olan bir sahabə rəvayət edir ki, bir dəfə mən əhli əyalımla bir gecə Rasulullah s.a.v.in yanına getdim. Həmin vaxt o, bir kişi ilə üzbəyüz durub söhbət edirdi. Mən bu söhbətin şəxsi söhbət olduğunu güman etdim və bir kənarda oturub gözlədim. Rasulullah s.a.v.in söhbəti o qədər uzandı ki, mən onun bu qədər uzun uzadı ayaq üstə durmağına acıdım. Rasulullah sallallahu aleyhi ve sellem söhbətini bitirdikdən və həmin adam çıxıb getdikdən sonra mən ona yaxınlaşıb dedim, ya Rasulullah, bu adam söhbəti o qədər uzatdı ki, mən sənin bu qədər uzun uzadı ayaq üstə durmağına acıdım. Rasulullah sallallahu aleyhi ve sellem soruşdu, bilirsən mi o kim idi? Mən, xeyr, bilmirəm deyə cavab verdim. Onda Rasulullah sallallahu aleyhi ve sellem dedi, bu Cəbrail idi. O mənə qonşu haqqında o qədər nəsihət etdi ki, ona da mirasdan pay düşəcəyini güman etdim. Və əgər sən Cəbrailə salam versəydin, o sənin salamını alardı. 69-cu fəsil. Qonşusuna əziyyət verib mənzilindən çıxaran kəs. 127-ci əriz. Səubən radiyallahu anh demişdir. 3 gündən artıq bir-birindən əlaqəni kəsən elə 2 nəfər yoxdur ki, İkisindən biri həlak olmasın və əgər beləcə küsülü halda ölsələr, hər ikisi həlak olar. Qonşusuna əziyyət verən, onu alçaldan, beləliklə də onu öz evindən çıxardan elə bir adam yoxdur ki, həlak olmasın. Şeyh Muhammed Nasiruddin Albani Səhih Ədəb-ül Müfrəd əsərində bu hədisin səhih olduğunu demişdir. Hədisin ravisi Əbu Abdurrahman Səvban ibn Bücdud radiyallahu anh, Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabəsidir. Burada iki nəfərin küsülü qalması onları həlak edir deyəndə, söhbət onların arasında salamı bir-birinə verməməsi, bir-birindən salamı kəsməsindən gedir. Bu vaxtda da növbəti fəsillərdə 397, 98, 99, 402, 406, 407, 414 və 985 nömrəli hədisləri izah edəndə danışacaq. Həmin hədislərdə Peyğəmbər sallallahu aleyhi ve sellem küsülülüyün müsəlmana halal olmadığını, belə müsəlmanın haqdan saxdığını və nəhayət cənnətə girməyəcəyini xəbər vermişdir. Əlbəttə ki, burada söhbət salamı səbəbsiz yerə kəsməkdən gedir. Belə ki, lazım gəldikdə Peyğəmbər sallallahu aleyhi ve sellem günah işlətmiş sahabəsindən belə salamı kəsərdi. Buna Kəb ibn-i Malik radiyallahu anhunun hekayətini misal təkmək olar. Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələri ilə birlikdə ona və ondan başqa iki sahabəyə 50 gün, yəni barələrində tövbə ayələri nazil olan vək onlara salam verməmişdir. Fəsildəki bu hədistə qonşusuna əziyyət verib evindən çıxaran kimsənin halak olduğunu xəbər verir. Bundan əvvəlki fəsildəki hədislərdə isə Peyğəmbər sallallahu aleyhi ve sellemin qonşusuna əziyyət verib evindən çıxaran kimsənin əməlinə nifrət etməsi, bu əməl sahibinə qarşı tədbir görməsi, bu işdə məzlumu dəstəkləməsi, üstəlik insanların həmin zalıma bəddua edib lənət oxumaları və Peyğəmbər sallallahu aleyhi ve sellemin ona, şübhəsiz ki, Allahın lənəti onların lənətindən daha üstündür dediyi rəvayət edilir. Bütün bunlar qonşuya əziyyət verib evindən didərgin salmağın nə dərəcədə böyük günah olduğuna dəlalət edir. 70-ci fəsil. Yahudi qonşu. 128-cədir. Mücahid demişdir. Mən Abdullah ibn Amrın yanında ikən onun xidmətçisi
kurban kesilmiş koçun derisini soyurdu. Abdullah dedi, Ayşe, koçu soyup kurtardıktan sonra etten ilk evvel konuşumuz Yahudi'ye verersen. Cemaatin arasındaki bir nefer dedi, Yahudi'ye Allah seni ıslah eylesin. Abdullah dedi, Peygamber sallallahu aleyhi ve sellem konuşu hakkında bize o kadar tövsiye etti ki, korktuk veya cuman etti ki ona mirastan pay düşecek. Bu hadisi Beyhaki Şuab-ı İman eserinde rivayet etmiş ve Muhammed Nasreddin Albani Sahih Edeb-ül Mufrad eserinde onun sahih olduğunu demiştir. Bu hadis barede evvelki fesillerde danışmışız. 105. hadisi izah ederken. 71. fesil. Hürmetli olmak. 129. hadis. Ebu Hureyre radıyallahu anh demiştir. Bir defa Resulullah sallallahu aleyhi ve sellem'den soruştular. İnsanların en hürmetlisi kimdir? O dedi. Onların en hürmetlisi Allah'tan en çok korkanıdır. Sahabeler dediler. Biz senden bu hakta soruşmuruz. O dedi. Allah'ın sevimli dostu İbrahim'in oğlu, İshak peygamberin oğlu, Yakup peygamberin oğlu, Yusuf peygamberdir. Onlar dediler, biz senden bu hakta soruşmuruz. O dedi, yəqin ki siz menden Ərəblərin əcdadı barədə soruşursunuz. Onlar bəli dediler. Onda o belə buyurdu. Biləsiniz ki, zahiliyyət dövründə xeyirli olanlarınız, eğer şeriyeti anlasalar, İslam'da da hayırlı olacaklar. Bu hadisi Bukhari, Müslim ve Ahmed rivayet etmiştir. Burada Peygamber sallallahu aleyhi ve sellem, Allah'tan en çok korkan kimsenin insanlar arasında en hürmetli olduğunu haber verir. Böyle insanlar Allah yanında da en hürmetli olan kimselerdendir. Bu hususta Uzallah buyurur. Ey insanlar, biz sizi kişi ve kadından yarattık, sonra birbirinizi tanıyasınız diye sizi halklara ve qəbilələrə ayırdık. Şüphesiz ki, Allah yanında en hürmetli olanınız, Allah'tan en çok korkanınızdır. Hucurat Suresi 13. ayet. Tabiinlerden olmuş Talq ibn Habib, təqva, korkmak kelimesine belə tərif vermişdir. Təqva Allah'ın nuru üzərində kitab ve sünnəyə uyğun savabını da Allah'tan umaraq Allah'a itaat etmək ve Allah'ın nuru üzərində Allah'ın əzabından qorxaraq Allah'a asi olan işlerden çekinməkdir. Talq ibn Habibin sözü burada tamamlanır. Ayet ve hadisdən aydın olur ki, insanların en hürmətlilerinden olmaq için adamın zahiri yok, qəlbi düzəlməlidir. Bu xüsusda Peygamber sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Allah sizin nə qiyafənizə, nə də ki var dövlətinizə baxır. Lakin o sizin qəlbinizə və əməllərinizə baxır. Hədisi Müslim rivayet edir. Peygamber sallallahu aleyhi ve sellem burada hər üç cavabı ən hörmətli olanlara aid edir. Lakin sahabeleri maraqlandıran bu cevabların üçüncüsüdür. Ərəblərin əcdadı barədə. Yəni, cahillər barədə. Bu hədis dəlildir ki, adam Peyğəmbər sallallahu aleyhi ve sellemin nəslindən olmuş olsa belə, İslam dinini qəbul edib ona əməl etməyincə, Allah yanında ən hörmətlilərdən sayıla bilməz. Sayılsaydı, Peygamber sallallahu aleyhi ve sellemin əmisi Abu Leheb sayılardı. Lakin kafir olduğu için Allah onun cehennem əhlindən olduğunu o hələ həyatdayken Peygamber sallallahu aleyhi ve selleme haber verir. El-Məsəd suresində. Demek insanlar arasında xeyrxah əməl sahibi kimi hörmət kazanmış kafirin, cahilin Allah yanında hörməti olabilmez. Allah yanında hörmətli olmaq için Müslüman olmak ve bu dinde deyilenlere riayet etmek gerektir. Qeyd edək ki, adamın Allah'a ve Peygamber'e sallallahu aleyhi ve selleme olan itaati arttıqsa, təqvası da artır.
Təqva artdıqca da Allah yanında olan hörmət artır. Bu dini olduğu kimi başa düşmək isə hər adama nəsib olmur. Yalnız Allahın xeyir nəsib etmək istədiyi kimsə bu dini düzgün başa düşə bilər. Allahın istədiyi kimsələrdən olmaq üçün isə Qurandakı bu ayəyə əməl etmək gərəkdir. De, əgər siz Allahı sevirsinizsə, mənim ardımıza gəlin ki, Allah da sizi sevsin və günahlarınızı bağışlasın. Allah bağışlayandır, rəhmlidir. İstəyirsinizsə, Allah sizi sevsin, günahlarınızı bağışlasın. Yalnız və yalnız Məhəmməd sallallahu aleyhi ve sellemin yolunu tutub getməlisiniz. Başqa nizat yolu yoxdur. 72-ci fəsil. İstər itaətkara, istərsə günahkara yaxşılıq etmək. Nəinki insanlara, hətta heyvanlara belə yaxşılıq etmək müsəlman əxlaqındandır. Abu Hüreyrə radiyallahu anhın rivayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Bir dəfə bir adam yolla gedərkən bərk susadı. Bir quyuya inib su içdi. Sonra quyudan bayıra çıxdıqda bir itin susuzluqdan ləhlədiyini və yaş torpaq yaladığını görüb öz-özünə mən susadığım kimi bu it də susamışdır dedi və quyuya inib ayaqqabısını su ilə doldurdu. Sonra ayaqqabısını dişləri ilə tutub quyudan çıxdı və itə su verdi. Allah da ona bunun əvəzini verdi və onu bağışladı. Sahabələr dedilər, ya Rasulullah, məyər heyvanlara etdiyimiz yaxşılıqlara görə də bizə savab yazılır? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu, hər bir canlıya göstərdiyin qayğıya görə savab vardır. Hədisi Buxari rivayət etmişdir. 130-cu hədis Muhammed ibn Ali ibn-ül Hənəfiyyə yaxşılığın əvəzi ancaq yaxşılıq deyilmi? Ayəsini izah edib demişdir. Ayə həm itaətkar, həm də günahkar üçün yazılmışdır. Əbu Abdullah dedi, Əbu Ubeydə demişdir, yazılmışdır, yəni göndərilmişdir. Şeyh Muhammed Nasiruddin Albani Səhih Ədəbül Mufrad əsərində bu əsərin həsən olduğunu demişdir. Həsənin ravisi Muhammed Ali ibn Əbi Talib radiyallahu anhın Həsən və Hüseyin radiyallahu anhın sonra ən fəzilətli oğlu sayılır. Muhammed ibn Əl-Hənəfiyyə kimi tanınmışdır. Hənəfiyyə onun anasıdır. Adı Xavlə bint Cəfərdir. Bu qadın Əbu Bakrın xilafəti dövründə Bən Hənifə qəbiləsindən cariyə götürülmüş və Ali ibn Əbi Talib radiyallahu anhın nəsib olmuşdur. Yaxşılığın əvəzi ancaq yaxşılıq deyilmi? Ayəsi Ər-Rəhman surəsinin 60-cı ayəsidir. Bu, yaxşılıq bütün insanlara şamil edilir. Allaha müti olan adama yaxşılıq etdikdə, onunla isti münasibət qurursan və öz hərəkətinlə onu da xeyrxah işlər görməyə təhrik edirsən. Günahkar adama yaxşılıq etdikdə isə, onun qəlbini İslama isinişdirmiş olursan, yaxud onun şərindən qorunmuş olursam. Hamımızın adından Allaha dua edirəm ki, qonşularımızla gözəl davranmağı, onlara yaxşılıq etməyi və onların haqlarını ödəməyi bizlərə nəsib etsin. Həmsinin qonşuya əziyyət verməkdən, qonşunun lənətinə məruz qalmaqdan və başqa bu kimi günahlardan Allaha sığınırıq. Subhanəkallahumma və bihamdik. Əşhədu ən lə iləhə illə əntə əstəğfiruka və tubu iləyik.